Avaranın bir avara. Ağzın sözün bil. Lan hadi sakin olun bir dakika, kurtarın. Ağzın sözün bil, cevabı verin. Kurtarın, kurtarın. Demesin demeyin. Saklayın bir dakika. Ne söhbet? Bir dakika. Özün sen. Mikrofonu verin. Çakal. Çakal sen sen. Tamam, yok. Çakal sen sen. Çakallığı sen sen. Mikrofonu verin. Danışığına bak. Birinci adamlar anlayın. Ne diyorsunuz? Meneviyatsız özün sen. Ben onunla oturup danışmak bile. Ben abi. Çekin görüm. Bu ahlaksız bir adam. Ahlaksız özün sen. Adam bir saniye kimdi? Mikrofonu işledi. Kadınla aileyle. Ben abi. Gelip onlar bu işlerle oturmuş sen be. Ben abi. Kaç ellem. Elin içine sağ olsun. Oturmuş sen burada. Arpışsın bir başına ağzını koydun. Ne diyor? Ne diyor? Ne dedi? Ne dedi? Bilmiyorum ne dedi, kulak asmıyor. Ne dedin sen? Ben abi. Ne dedin? Ben abi, bana kulak asın. Dedi dur. Yaxşı. Ben gedirəm. Kim var mənim olsun? Kurbanım oyun olsun. Mən xahiş edirəm. Sən ne dedin ha? Çaqqal. Ben abi. Çaqqal özünsə. Bəs təfşar. İranın Azərbaycandakı səfirlərindən biri Əfşar Süleymani ilə Axıcı Müsavat hakimiyyətinin əvvəlcə dövlət katibi, sonra da baş nazir olmuş Pənah Hüseyn arasında baş verən bu xoşagəlməz qalmaqalın kökündə nə dayanırdı? Pənah Hüseyn o dövrdəki hakimiyyətin ən işgüzar, ən savadlı, ən qabiliyyətli kadrlardan biriydi. Və bəsən özünün heç bir günahı olmadığı halda başqalarının etdiyi hərəkətlərə görə cavab vermək məcburiyyətində qalırdı. Və təbiidir ki, cavab vermək də çox çətin idi. Məlumdur ki, hələ prezident seçilməmişdən əvvəl də və sonraki dövrdə də Əbülfəzl Elçi bəy İran əleyhinə kəskin bəyanatlar verirdi. Və haqsız da deyildi çox vaxt. Ancaq dövlət başçısı olmağa real namizəd olan və sonradan da dövlət başçısı olan bir şəxsin hətta bəzi məqamlarda haqlı olsa belə müəyyən sözləri söyləməyə haqqı yoxdur. Sabahı düşünməlidir. Hansı hadisələrin baş verəcəyini əvvəlcədən proqnozlaşdırmalıdır. Kəlbəcərdə aprelin əvvəllərində vəziyyət ağırlaşdı. Rayon işğal olundu. Əhalini oradan çıxartmaq lazımdı. Və Əbülfəz Elçi bəy çarəsiz vəziyyətdə qonşulara müraciət etdi. Kəlbəcər olaylarında çox zor bir durum vardı. Yəni insanlar kırılıyordu. Ben Türkiye'ye de, İran'a da, Rusya'ya da sordum ki, heriniz 5-10 helikopter verin, o insanları oradan kurtaralım. Çocukları kurtaralım, kadınları kurtaralım. İnsanlar köylere kaçmış, meşelere dağılmış, ormanlara dağılmış. Onları tapalım, yıkalım. Kimse vermedi. Hiçbir yardım verilmedi. Ve 300'ə yaxın hərbi qulluqçu və dinç sakini itirdik Kəlbəcərdə. Ancaq vəziyyət ağırlaşmaqda davam edir. Füzulidə vəziyyət çətindir. Erməni-Rus birləşmələri hücumları dayandırmayıblar. Və Pənah Hüseyn yenə də İrana və Türkiyəyə səfərlər eləyir və kömək istəyir. Türkiyə səfərində Süleyman Dəmirəl açıq şəkildə deyir ki, Rusiya ilə dil tapmaq lazımdır. İrana da getmək məcburiyyətindədir. Ancaq İran əleyhinə kifayət qədər bəyanatlar verilib və onların bu bəyanatları xatırlatmaması da qeyri-mümkündür. Və həmin qalmaqalın kökündə də bu dayanır. Pənah bəy ki gəlmişdi, orada dedilər ki, Pənah bəy, bəs İlçi bəy onda həyatda idi, belə niyə deyir, nə xəbərdir, biz qardaşıq, dostuq. Pənah bəy dedi ki, o tarixçidir, o siyasətçi deyil o qədər də, hər halda bu olub deyindir, biz qardaş. Yəni siz görmüşsünüz ki bunu? Bəli, mən özüm orada olmuşam, mən bunu sonra yazmışam, göndərmişim ustaya, o da İlyanın arxivlərində var. Sonra biz dedik ki, yaxşı, yəni Pənah bəyin səfəri uğurlu olmuş. Bir dəqiqə, Pənah bəyin səfəri uğurlu olmuş.
olur. Bir, benim prezidentim hakkında prezident siyasetçi değil ifadesini işletmeler. Bak şimdi bunu bizim çok ayıp olsun sana. Sen de gösterir öz hasiyeti. Çok ayıp olsun. Hazır değil. O olan şey prezident olduğu dönemde İran hakkında hiçbir şey demiyor. Onun adına falan. Bunların hamısı olan şeylerdi. Narahat olma. Efsa bir dakika ben aklarsan. O zaman sizce Kanah Bey gelmişti. Azerbaycan kritik vaziyetteydi. Gelmişti problemleri hallelesin. Efsa. İran'dan bir kömeği alsın. O dediği kontratlar neter oldu be imzalandı. Pınar Hüseyin'in İran seferi zamanı o görüşte iştirak eden Efşar Süleymani bazı megamları hatırladır. Ve deyir ki İran rehberliği öz narazılığını bildirdi ki kömək üçün gəlibsiz, bizdən kömək istəyirsiz, ancaq dövlət başçısı Əbülfəz Elçibəy İran əleyhinə bəyanatlar verir. Pənah Hüseyin bu vəziyyətdə nə deməlidir? Nə inəməlidir? Bir tərəfdə silahdaşı Prezident Əbülfəz Elçibəyin maraqları onu müdafiə eləməlidir. O bir tərəfdə həddindən artıq ağır vəziyyətə salınan Azərbaycan dövlətinin və xalqının maraqları. İndi Əfşar Süleymaninin dediyi kimi Pənah Hüseyin həqiqətən də həmin görüşdə demişdim ki, Əbülfəz Elçibəy tarixçidir, siyasətçi deyil. Əfşar Süleymani deyilir, Pənah Hüseyin inkar eləyir. Ancaq Pənah Hüseyin bunu desə də, deməsə də həqiqət ondan ibarət idi. Bir şəxs əgər iri qonşu dövlətlər əleyhinə bəyanatlar verirsə, üstəlik bu bəyanatları dövlətinin kifayət qədər ağır dönəmində səsləndirirsə, onu siyasətçi saymaq qeyri-mümkündür. İndi Pənah Hüseyin nə deyib orada vəziyyətdən çıxmışdı? Hər halda müəyyən yardımlar edilmişdi İran tərəfindən. Bunu Əfşar Süleymani söylədi.